maçda belə durmaq o qədər asan iş deyil. Ən yaxşı kimi strategiyasıdırsa, yəqin o finala qədər gedir. Finaldan sonra uca şans. Yəni, başın şovu da qayda qanun elədi ki, öz və güclünü yola salmalsan ki, qazanasan. Aa, mən danışam! Əgər biz o qədər adamı yola salmışdık indi buradayız, yəqin ki, biz oynayalım. Oyun oynayanları sevir, oynamayanları yox. Burada hər gün hədəflər dəyişə bilər. Kişik mənə arada belə hərəkətlər verir. Mən kişik kimi. Kişik həmşə elə deyənlər axırda nəsə bir zibil çıxardır. Kişik şovsu deyil, bu başın şovsu. Qəngi deyə bilər. Qəngi başqa şeydir, sayıq başqa şeydir. İnsan olur. Həmşə sən deyir ki, mən heç vaxt belə eləmcəm. 100% bir günlə ki, həmin o şeyi eləyəcək sənə. Əslində, insan həyatda necədirsə elə burada da belədir. Düzdür. Necə ki, deyirlər, insanı yolda tanıyarsan. İnsanı maşın şovda tanıyarsan. Sevgidə və müharibədə müharibə olmasa, bütün vasitələr yaxşı. Mən Mənsura qarşı deyildim. Mənsur mənə qarşı idi. Dün Wi-Fi axtarılır. Harada Wi-Fi? Burada Wi-Fi var. Tapım, kime söyüm? Tək Sərxandan getmir. Bütün sənət adamlarından, burada olanlardan gedir söhbət. Və söysünlər. Mən onlara qarşı idim. Və mənim baxışlarım yetərli idi. Mən akıllıram. Mənim baxışlarım, mənim duruşum yetərli idi ki, xalq mənə səs göndər. Mən Ramili çıxartsaydım, mən daha zəif bir oyuncu olardım ki, mən Ramili çıxartdım. Özüm mübariz adamım. Mən axtacım dirəşəndən. Mən heç kimə güvənməmişəm bugünə qədər. Mən güvənsəydim, Murad Dadaşov 300 dollar mənim uşağıma pul göndərməzdi. Ev kirəsini versin deyə. Mənim həmin o sponsorum olsaydı, kiməsə güvənsəydim, mənim bugün burada öz canımı qoymazdı. Mənsurla mənim mübarizəm deyildi. Küçə mədəniyyəti ilə televiziya mədəniyyətinin mübarizəsi idi və televiziya mədəniyyəti qalib gəldi. Sərxan yox. Televiziyada çox belə mədəniyyətli adlandırma olmaz. Çünki artıq küçə ilə televiziya arasında heç bir fərq qalmıyor. Mənim Mənsur Şəriflə öncəki günlər problemim var idi. Şimdi biz bir-birimizə açıq söyləmişdik ki, mən çıxsam mənim hədəfim sənsən. Mən bilmirəm Mənsur səs toplası ilə dəqiq kimi çıxardacaqdı, amma onun ora çıxmağı heç bir mənimlə bağlı deyil. Qulda faciə nəticəsində rəhmətə gedən qıza deyirlər ki, əcəb olub, gecə vaxtı qızın qulda nə işi var? Əri qadını döyüb, saçını qırxır, diabr eləyir, deyirlər ki, əcəb eləyib, yəqin ki, səbəb verib ki, elə bir hadisə eləsin ki, ər öz xanımını belə ictimailəşdirsin biabırçılığına. Halbuki həmin xanım onun övladlarının anasıdır. Belə bir ciddi məsələlərdə insanlar heç kəsin faciəsinə, heç kəsin dərdinə fikir vermirlərsə, maşın şovdakı qalmaqala yazmağa nə var ki? Bu heç nədir onun yanı. Onların səviyyəsi başqadır, yəni yazılanlar haqqında başqadır. Nazirə səfərdə belə bir stat yazmışdı ki, mən xoşbəxtən bir xəyallərin əlindən getdim və xəyallərin heç kəs haqqını kimi görməsən, xəyallər Hayal hakkınız ne tür fikirleşir? İnsanlar sizi buna göre satın adlandırır sizden üzüldeler mi? Evvelden de fikrim hakikaten yokuydu. Oyun sırasında fikrim tamam değişebilirdi. Ben de buna dedim ki, bana desteği olma ve geçsine de ses istemedim. Çünkü ben çıkıp orada sonra sen çıkartsam seni demeyersen ki sana ses istedim, desteği oldum. Ama belirledim. Buradan ile maşından gidenler olup ki davayla, qırğınla hakikaten de çok güçlü rəqibdir. Özümə çok güçlü rəqib bilirəm. Mübarizə apardığı insanlar təkəbbürlü insanlar olur. Heç vaxt sevməmişim o insanı və Nazirə xanım da təkəbbürünün qurbanı olur. Mən də əsəbimi saxlamayanda hər zaman qışqırıram da, yəni. Belə bağıraraq, haykırtı, Nazirə niyə getdi? Amma indi şükürlər, hər şey yaxşıdır, hər şey yaxşıdır.